Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə paştetin reseptini bölüşəcəyəm. Qaraciyər 300 qram qədərində götürürük. İlk əvvəl qabığını soyuram, sonra xırda da doğrayıb və bir qədər pörtlətməyə bırakıram. Qaraciyərimiz qaynadığı müddətdə biz başqa bir tava götürürük, kərəyağını əridirik. Soğanı bir qədər qovururuq, amma çox qızartmamaq şərti ilə. Kökü əlavə edib bir yerdə yenidən qovururuq. Qaynamağa başladığı andan qazan altını söndürürük və qaraciyəri süzürük. Əziz izləyicilərimiz, qaraciyəri süzdükdən sonra birlikdə yenidən qovururuq. Kimisi qaraciyəri pörtlətmədən bişirir, amma gördüyünüz kimi kəfəmələ gəlir deyənə mən heç xoşlamıram. Ona görə əvvəlcədən pörtlədib, kəfini təmizlədikdən, yuduqdan sonra, süzdükdən sonra bişirirəm. Çalışın, siz də bu yolla hazırlayın. Zövqə görə duz və qara istiyoz əlavə edirik. Qarışdıranda baxırıq ki, baxın görürsünüz ki, su çəkilib, yağa düşür, onda altını söndürürük. İndi isə ət çəkən maşından bütün bu qarışığı çəkirik. Ət çəkən maşından keçirtdi. Kim istəsə blenderdən də keçirdə bilər, amma ət çəkən maşından keçirirsinizsə dişləri xırda dişli olmalıdır. Falqanı səririk və falqanın üzərində yayacağıq. Bu şəkildə yaydıqdan sonra otaq temperaturunda kərəyağımızı üzərinə çəkirik. Paştetimizin hazırlanmasına nə qədər ərzaq gedibsə, alt yazıda hamısını ətraflı yazacağım. Bitdikdən sonra soyuducuda 3-4 saat müddətində saxlayıb, sonra isə dilimlərə böləcəyik. Əziz izləyicilərimiz, artıq paştetimiz hazırdır. Soyuducudan 3 saat keçdikdən sonra çıxartdıq və dilimlərə böldük. Siz də hazırlayıb yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.